Prezident İlham Əliyev Azərbaycan Milli Olimpiya Komandası üzvlərinin tərtib edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən 4 nəfər şöhrət ordeni, 1 nəfər 1-ci dərəcəli vətənə xidmətə görə ordeni, 2 nəfər 2-ci dərəcəli vətənə xidmətə görə ordeni, 3 nəfər 3-cü dərəcəli vətənə xidmətə görə ordeni, 7 nəfər 3-cü dərəcəli əmək ordeni, 2 nəfər isə tərəqqi medalı ilə tərtif edilib. İdmançılar və onların məşqçiləri bu mükafatları 33-cü Paris Yay Olimpiya oyunlarında qazanılan yüksək nailiyyətlərə və Azərbaycan idmanının inkişafında xidmətlərinə görə layiq görülüblər. Prezident İlham Əliyev həmçinin Fransanın Paris şəhərində keçirilən 33-cü yay olimpiya oyunlarında Azərbaycan idmançıları və onların məşqçiləri üçün yüksək nəticələrə görə mükafatların müəyyən edilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən birinci yeri tutan hər bir idmançıya 400 min manat, onun məşqçisinə 200 min manat, ikinci yeri tutan hər bir idmançıya 200 min manat, onun məşqçisinə 100 min manat, üçüncü yeri tutan hər bir idmançıya 100 min manat, onun məşqçisinə isə 50 min manat mükafat müəyyən edilib.